da gözeldim şan. Sana neyim şan, ay berbat berbat. Sana yıldız evler, ben de gözeldim şan. Ben sana neyim şan, ben sana neyim şan, ay berbat berbat. Ben sana neyim şan, ben sana neyim şan, ay berbat berbat, ay berbat berbat. Müzikçilerimiz berbak söylerdi. Biz de bugün yeni güne bizim Ovqatın Azərbaycan televiziyasının penceresinden bakan tamaşaçıları salamlayırıq. Hoş gördük sizi əziz tamaşaçılar. Bəli, Ovqat efirdədir və bilirik ki, Ovqatı sevən, Ovqatın sevilən tamaşaçıları həmişə olduğu kimi bu dəqiqələrdə də ekran qarşısındadır. Və əziz tamaşaçılarımız, bugün çox maraqlı bir qonağımız olacaq. Bir qədər sonra onu sizə təqdim edəcəyəm. Hələlik isə istəyirəm ki, musiqi qonaqlarımızı sizə təqdim edeyim. Beləliklə, Azərbaycan televiziyasının solisti, Muğam televiziya müsabiqəsinin qalibi Nisbət Sədrayeva və onun sənət dostları Mənsim İslamov, Elnur Salahov, Samirə Əliyeva, Taciəddin Tahirov, İdris Tağıyev və Elxan Baxışovdur. Sabahınız xeyir, xoş gördük. Xoş gəlmişsiniz. Əziz tamaşaçılarımız, bizim bugün qonağımız, mənim müsahibimsə, Niyazi onu Qarmonun Paganinisi adlandırırdı. Mən onu belə təqdim edirəm, sənətşünaslıq üzrə fəlsəfə doktoru, Respublikamızın əməkdar artisti Zakir müəllim Mirzəyevdir. Gəlin Zakir müəllim, gəlin, gəlin. Bu günlər mənim üçündür. Mirsinci buyurun. Xoş gəlmişsiniz. Minnətdar. Təşəkkür edirəm sizə. Allah çox baş edin, çox əlaqə. Təşəkkür edirəm. Buyurun, əyləşin. Bir daha xoş gördük sizi, xoş gəlmişsiniz Zakir müəllim. Çox sağ olun, minnətdarım sizə. Şükür Allah sizi bu yazıma satdım. Ondan sonra həmişə sizi izləmişəm mən. Deyirsiniz ki, çoxdan istəyirdim Ovqat verilişin qonağı olum. Allahın məsləhət bildiyi bir vaxt var da, bir məqam var, bir zaman var. Həbi. Bax, bugün sizin düz 75 yaşınız tamam olur və Allahın qismətidir ki, bugün bizim efirdə qonaqsız. Bu da təsadüfdən oldu. Əlbəttə,
təsadüfdən təsadüf. Bəli, təbrik edirik bu münasibətinə. Çox sağ ol, Allah razı olsun. Can sağlığı arzulayırıq sizə, uzun ömür arzulayırıq sizə. Milli musiqi mədəniyyətimizin keşiyində duran insanlardansınız, sənətkarlardansınız, ustad sənətkarlardansınız. Çox sağ ol. Və əlbəttə ki, bu yolda, bu çətin yolda bir daha uğurlar arzulayırıq sizə. Çox sağ ol. Zakir müəllim, düz 75 yaşayıb. Bax, necə gəldi keçdi? 75-i. Vermək olmaz, yox. İndi Allah tələ belə yaradır, belə də istəyib ki, mənə o vaxtında ki, mən qarmanı öyrənmişəm, indi Allah qoysa söhbət əsnasında gəlib o yerə çıxacaq, mən deyəcəm, nəsə öyrənmişəm. Onda özü deyəcək, həqiqətən görürsən ki, bu doğrudan da ilahi bir bəxşəyişdir. Əslində, qarmanı öyrənməmişsiniz. Qarman ifaçılığı sizdə bir Allahdan gəlmə bir vergidir. Mən bilirəm ki, bax, atanız balaban ifaçısı olub da. Və siz də elə çox kiçik yaşlarından dəftə onu müşahidə edirdiniz. Bəli, bəli. Necə idi bu, necə xatırlayırsınız? Yəni, 75 yaş həm də arxaya dönüb bir baxmaq üçün, ötənləri, keçənləri bir xatırlamaq üçün, bir nostalji istək keçirmək üçün və eyni zamanda insan özünə hesabat verməsi üçün bir şansdır da. Əlbəttə. Bax, elə isə biz də bir arxaya boylanaq, görə geriyə boylananda nəyi görürük? Atam istəyirəmişdi ki, mən dəfə əldə tutmağa, mən 5 yaşım vardı, ağırdı, mən tuta bilmirim. 5 yaşında? Bəli. Necə saxlayırdınız onu? Əlimdə tuta bilmirim, dizimdə tarırdım. Cizdimdə belə iki cizmin arasından şey edim, sıxırdım cizlərindən ifadə edib atamı. Tələsəmə, hey bak, o vaxtda dəbdə olan rəkslərdən atam çağırırdı. Mən də onu müşahidə edirəm. Atam istəyirmiş ki, məndə istedad var. Ritim, çünki əsas istedad başlanır mənə belə gəlir ki, ritimdən. Hər şeyin üçün Allah bilir. Ritimin mənim gözlərdir, qəşəkdir. Sonra atam mənə bir qarman alıb, gətirib edir, 12 dilli qarmandır. Amma diyatonik qarmandı. Diyatonik qarmandı. Bəli, diyatonik qarmandı. Yəni diyatonik, o demək ki, qara dillər olmadı, ona yarım tonlar olmadı. Yarım pərdə yoxdur. Ona görə də mən dübəri şey, o qarmanın, mən bilirdim, mən uşaq vaxtından qarmanın ecazəsi səhətində vurğun edirəm. Və kimin çalğısını eşidib, kimin ifasını eşidib, vurulmuşdur. Bəli, mən deyərdim, dahi Əhəd Əliyevin. Kör Əhəd. Səyahından, bəli, Kör Əhəd deyirlər. Mən onu dahi deyirəm. Çünki o bütün çox alətlərdə ifa edir bu. Yeri gəlmişkən, Kör Əhəddə elə diatonik qarmonda başlayıb. Bəli, ondan başlanır. Onun haqqında mən broşür yazmışam, işte baxın, onun haqqında. Kör Əhədin səyahını mən vurğun edim. İnanın ki, elə bir ki, o söhbət edir, danışırdı, o öz dərdini deyir o səyahda. Sonra mən onu atam istəyirmişdim, mən qarmonu çox vuruyorum. Və toylarda da görürsünüz ki, qonşularda toylarda ifa edəndə, qarmon ifa edəndə, rəhmətli Əmini Xalabadi Xasmazda, qəşən qarmon ifa edir. Axundur, ixtiyar vardır. Özləri qumanın kəndindən illər, lakin Xasmazda yaşayırlar. Atamdan alınma icazlarım deyib toylarda oturdum bulanın yanında. Anca qarmonun yanında oturadım. Zurniyə çox qulağı atardım, balamana, hamısına. Oldum, gördüm ki, bu 3 dənə dillə bir folşlaqla heybacı əvvəl gəlir. O mənim belimdə görmüşdü, yer tutmuşdu mənim belimdə. Deməli, baxırdınız, görürdünüz, hələ qarmon əlinizə çox götürüb ifa eləmək. Bir fasol, bir fasolla heyba yürüyə mənə gəlirdi. Xəyali olaraq ifa eləyirdiniz də onda. Onlarda diatonik qarmon döyürdü, onlarda deməli yarım pədəli qarmon olmuş. Bəli. Ona görə də mən elə baxırdım, mənə görürsün ki, midə, heç ona heç onsuz da qarı bir pədə lazım döyürdü heyba yürüyə. İstəyirsən, lab onu sidə tarıq, xaricə yəpərdəsində və yaxud ki, midə. Qarı dil lazım döyürdü. Amma gördüm, mənim üçün də qarmon alanda, elə mən birbaşa 7 yaşım vardı. Birbaşa mən qarmonda heyba gününü başladım ifa eləməyə. Atam bilirdi ki, bu belədir. Amma anam çox təəccübləndi, çox təəccüb oldu. İnanın ki, bəlkə elə bir ki, ürəyə gedmiş kimi oldu. Özünü itirdi bir anlığa ki, bu ilahi tərəfindən gələn bir şeydir. Ömründə bunun əlinə qarmon almayıb. Ömründə bu əlinə qarmon almayıb. Bəs necə oldu ki, bu birdən-birə bunun əlinə... 7 yaşında. Bəli, bəli, 7 yaşında. Məktəb, birinci sinifdə oxuyuram. Zakir müəllim, bax, deyirsiniz ki, 7 yaşından başladım qarmon çalmağa da, şübhəsiz sonra təkcəs musiqi məktəbinə də getmişsiniz, şübhəsiz. Bu öz yerində. Amma deyək ki, bəs qohumda, qonşuda kim sizi naharada müşahidə eləyirdi? Evdə anam mənim, anamın qəşən ritmi var idi. Evdə. Anam həmən o qavalı, anam mənim üçün xırda-xırda ifa eləyirdi. Anamın gözəl ritmi var idi, çox qəşən. O məsələnin ki, başında ana durur, deməli o alınacaq. Sonra xınıyaqdırları mənə parmağa başladılar, həmən qarmanla. Neçə yaşınız vardı onda? 6-8-9. O vaxtdan il şənliklərini gedirdiniz. Siz təsəvvür edirsiniz ki, mən biraz belə başqa bir alınmasın deyəm, mən
8-9 yaşından elə birinci elə pul daşıyıram. Aha! Pul kazanmaya başlamışam. Kızlar gəlinlər oynayırlar. Elden gedirlər ki, Zakir bizim xınıya. Daha rəhmətli Əminə xala qalmışdı kənarda. Elə mənə baxırlar. Çünki qadın məclislərində qadın qarmon ifaçıları olur da. Mən də tamam. Onlar qıskanırdılar da, yəqin ki sizi yox. Ben yok İstanbul'da elbette önümüzdeki uşağım da. Ben 8-9 yaşım vardı. Ta ki 10 yaşım için ben ancak hını yaktı ki hını yaktılar da kızlar da şehre kim olurdu ya. Cede başlıyordu. Toy 4 gün olurdu. Ya 5 gün. Sonra en azı 3 gün olurdu toy. Ha, ahirinci gün gelip gelin aparırdılar. Toyun ikinci günü oğlan evinde, toyun ikinci günü. Kız evinde bir gün hını yaktı olurdu. Hını. Sonra orada paltar çeşdi kız evinde. Aha, ne sonra ben yaşa doldurdum, ben apardılar paltar çeşdi. Nihayet mən 10 yaşından sonra artık nöqtə qoydular, aparmadılar sizi toylara. Aparırlar. Artık böyük yeni mən özüm de axın ixtiyacı gelmedi, intima eləyəm. Dedim daha getmiyor. Her şey böyümüş. Bilsin niyə? Səhərə kimi bura oynayır. Birbirini sancaqla birbirini yamırlar birbirinə. Kızlar olsun, biri yuxuyu bir. Böyle, böyle adətler vardı ki, ne bileyim mən, ələ xına qoymaq, gəlin gəlir, sağa gedir o başdan 3-4-də. Ya o, otururlar, o, gəlin əyləşir ortada, onun ətrafındakilər hamısı xınanı deyib paylayırlar birbirinin oğuzundan. Neysə, belə-belə bizim adətlərimiz, gözü adətlərimiz vardı. Mən uşaq vaxtından da adət eləmişdim xınıyaqdaya getməyə. Sonra artıq demək, böyüdüklə özüm imtina edindim daha xınıyaqdaya mən getməyəm. Çünki şəhərədən yatdı yoxdur. Ha. Yəni məktəb var, hazırlaşmaq məktəb var, yəni bu, kitab oxumaq, bəli, yazı bu sənətin artıq daha peşəkar, daha tədrisə deyək ki, istiqamətlənmiş sahəsi ilə məşğul olmaq lazım idi da. Özüm orta məktəbi çox yaxşı oxumuşam. Əhəd Əliyevin məktəbinin davamçılarından misilsiz xidmətləri olan Teyyub Dəmirov idi. Bəli. Mən də Teyyub Dəmirovun burğunu yedim. Teyyub Dəmirov qarmon ifa edib bal kimi. Onun əl qarmonu ilə mən oğlu Hacı Teyyub Bala indi sağ salamatdır, Allah onun canını sağ eləsin. Özü də gözəl bal kimi qarmon çalandır. Əhəd Əliyevin yanında əvvəla Əhədin burğunu olub. O qarmonun o da səsinin məlahətini, səsinin burğunu olduğu üçün Əhəd Əliyevin yanında 8 qabal çalıb. Bəli. Mənim də xeyir duamı o verib. Sonra bu qarmonun Azərbaycanlaşmasında Teyyub Dəmirovun müstəsna xidmətləri var. Ondan sonra bu xidmətləri olub rəhmətli Məmmədağa Ağayevin. O da Əhəd Əliyevin tələbəsi olub. Teyyub Dəmirovdan sonra Məmmədağa Ağayevin gözəl ifa, ustad ifası olub o. Burada usta vardı, Karpuşçin, arxiv Karpuşçin. Elə qarmonlar düzəldirdi ki, dəhşət, bal, qaymaq, yağ. Həmin qarmonun birini o Əhəd Əliyevə hədiyyə etmişdi o. Həmin Karpuşçin. Nəyə görə? Əhədlə tanış olmuşdu o. Bəli. Görmüşdü, Əhədin çox böyük istedadı var. Onu ona bağışlamışdı. O ki, Əhəd Əliyev ki, nəhayət yarım pədəri qarmonla başlayıb çalmağa, Teyyub Dəmirov da onun yanında 8 il qabal çalır. Bəli. Demək, Teyyub Dəmirovun dövründə artıq yarım pədəri qarmon demək var, Əhəddə olub da. Teyyub Dəmirov birbaşa yarım pədəri qarmonla başlayır. Bəli. O xoşbalıq onda olur, Allah ona xoşbalığı bəxşəyir. Teyyub Dəmirov birbaşa yarım pədərdə gətirini qarmonu çalmağa onun ehtiyacı olmayıb. Məmmədağa Ağayevdə həmçinin. Allah rəhmət eləsin onlara. Allah rəhmət eləsin. Allah onlara rəhmət eləsin. Bax, bugün onları da xatırladıq. Bəli. Və sizin sənətkar mənim mənəvi müəllimlərim də, mənəvi. Mənim müəllimlərim, ustadlarım. Amma siz də öz yolunuz olan sənətkarsınız. Zakir müəllim, belə siz artıq qonağımızsınız, bugün qonağımızsınız. Amma hələ ki, heç bir ifa eləməmsiniz. Nəsə məclis elə bil yerində deyil, elə bir boş görünür. Nəsə çatmır məclisə. Allah kömək eləsin. Sizin qarmonunuzun səsi çatmır. Başla, mənim gözüm istə. Baş. Etirazınız yoxdursa, sizdən heç, gözəl bir ifa istəyəcəyik. Sizin sözünü yerə salmaq ne ifa eləyəcəksiniz? İlk ifanız nə olacaq? Mənim, deməli onu da mən deyim bir kəlmə ilə ki, mənim qarmon çalmaq demək, oyun havaları mənim 60-cı ildə mən efirdə səslənirəm. Bu bina tikiləndə, yəni 56-cı ildə ilk dəfə festival laureatı olduğuma görə gənc ifaçıların konserdə olanda məni qarmon dəvət edirlər. Mən burada 56-cı ildən burada ifa edirəm. Çox gözəl. Bu barədə danışacağıq. Danışacı, özə ətraflı danışacaq. İndi mən inşallah Muğam Ələş inşallah sizə ifa edəmişdim. Aha, o da məlifisiz. O da, bəli. Elə bilin ki, onu mən bəstələməmiş. O mənə elə bir ilahidən bir vəhi ilə gəlib. İndi özür görəcəksiniz, səyahdır. Amma onun səyahının təkibində elə yeniliklər var ki, yəni mənə qədər o zillərə gedən olmamışdı səyahda. Mən onu, o, elə bil ki, manan distanla başlanır. Elə bir şeydir. Muğam Ələş. Onu mən bəstələmişəm və o da mənim bütün bəstələdiyim musiqi əsərində, bütün xalq arasında şah əsərim sayılır. Bəli. İndi həmən o şah əsəri inşallah mən sizin xidmətinizdə inşallah çox gözəl və sizi nağarada
müşahid eləyəcək gözəl sənətkarımız, usta sənətkarımız və 35 ildir ki, sizinlə yol yoldaşı olan, bəli, sənət yoldaşı olan Elşən müəllim Qasımı. Bəli, çox böyük sənətkarı. Elşən müəllimi də salamlayırıq. Xoş gəlmişsiniz Elşən müəllim. Buyurun. Gözəl sənətkarı, meydan sizindir. Buyurun, sağ olun, çox sağ olun. Thank you.
Aferin, teşekkür ederiz size. Çok çok güzel ifaydı. Ve stüdyomuzun o başında da sizi alkışlayırlar. Teşekkür ederiz size. Buyurun gelin eyleşin. Zaki Mənim, mən üzr istəyirəm, mən musiqiyə keçid eləyəndə söylədim ki, buyurun ifaya. Amma bu qeyri-adi bir ifaydı. Bu qarmonun dil açıb danışmasıydı. Mən kaş deyərdim ki, buyurun qarmonu dilləndirməyə dəvət edirik sizi. Yəni o barmaqlarınız, o ifa, sanki bir daha söyləyirəm, qarmon dil açıb dinirdi, danışırdı. Eyni zamanda əsərin özün mükəmməlliyinə gəldikdə Segahladındadır da, amma sanki Segahın yeni bir rəngləri açıldı. Sanki bəli, yeni çalarlar kəsb elədi və sanki bir başqa baxış var idi. İlahi yeni cümlələr gəlirdi. Bəli, barmaqlar da başqaydı. Bəli, bəli, onun üçün mənə onu deyiləcəm. Allah rəhmət etsin, böyük bəstəkə, dahi bəstəkə. O vaxtında bu radio və televiziyada burada bədii rəhbə işləyir. O bədii rəhbə işləyən vaxtında o mənim üç dənə mənim rəhsimi qabır. Bir bunu qabır edir. Və bir də
bunu özü ses geçti orada, bunu yazan aşağı binada ziyaret oldu. Şey, Adi Berur, böyle bir şey. Ondan sonra Cahangir benim o yaşımda, hemen yaşa. Orta seyyah sarmışam. Onu kabul etti. Bak seyyah bak bu değil. Bak böyle bir şey sarmışam. Sonra Muhammed derdi. Bu da başka bir yeni bir alemdi. Seyahı ben başlamışım orada esnaf bakanda bir şeyde Muhammed Ejder'i yakışı birleşiyor. Manen cisarla başlayayım. Ah, manen cisar seyahatı yoksa ya. O perde ki ben evvelden iç başlangıçta iç perdeki var. Öyle seyahatı o perde yok diye. O sertlenme yok diye. Bu doğrudan da ben bunu bestirememişim. Bu ilahiden gelen bir şeydi. İnanın bana ki ben bunu bir an içinde alıyorum. Sadece nota köçürmüşsün. Ama ben bilirim ki radyonun kızıl fonduna düşen ilk eseriniz Bayatı Şiraz Deramet oldu. Bəli, bəli. O merhum böyle ustad karmanı ifadı Teyyib Dəmirovun diye. Bəli. Onun Teyyib Dəmirov bəstələmişdi. Teyyib Dəmirovun çok böyle bəstələri var, mahnıları var, çoxlu oynavaları var. Hemen bu Bayatı Şiraz Deramet'in de Der Ahmet özü fars sözü. Olub yani Der Qapı demeydi. Ahmet hem yani daxil olmaq. Yani muğama daxil olmaq. Muğama daxil olmasın evvel Deramet ifa olmalıydı. Ondan sonra demin orta şöbədən şöbə arasında olur nədir? Rəylər. Aha. Zakim Əlim 16 yaşınız vardı da bunu ifa eləyəndə və radiomuzun qızıl fonduna düşəndə bu əsər. Hemen bu neçənci 59-60-cı illəri idi. 59-cu ildə mənə xasmadan dəvət elədilər və mənim başıda qalmağım Əfrasiyyə bədəbəri müstəyyətin sərvi idi. Bəli. O idi Qəmbər Hüseyinli, Əhməd müəllim Bakıxanov Əhmədi, böyük muğam ustadımız tarzı. Qəmbər Hüseyin, dayısı oğlu Nazim müəllim Əli Bədəvi oğlu. İndiki Şəhriyar klubunda, onda Zeynis qalını klubu idi, orada keçirilirdi festivallar, olimpiyadalar. Moskviyə dekada hazırlığı üçün Topuq Quliyevin zaman gənc vaxtı idi. Topuq Quliyev o mühür heyətində idi. Cancı. Onlar mənə dedilər, mən bunu ifa edim, bunu qəbul etdilər. Dedilər bunu lentə alın. Və bir də başı salmışam. O rəhməti o vaxtında mən Töyüb Dəmirovun, mən daha Ayevin ki, pərəstikarı olduğum üçün onlar gözəl başı yaşını çalırlar. Mən də onu elə onlardan əzbərləmişdim. Sonra indi ilahi tərəfindən mənə indi yeniliklər özümə göndərildi. Allahın köməyini ki, Allahdan gəldi. Mən indi onların həmin özünü təkmilləşdirmək formasında yeni texniki baxımdan bir qədər onu mən yüksək liviyə qaldırmışam. O da ilahi Allahın köməyini. Amma biz indi sizə bir sürpriz edəcəyik və bu sürpriz sizin həmin o 16 yaşında ifa etdiyiniz və radiomuzun qızıl fonduna düşən Bayatı Şiraz Dəramədidir. Zakirə düşüb bu alqışda. 16, 16. Gördü bu. Neyse 16 mənim üçün idi. Evin ömrü 16 idi. Zakirə bax. Səndən 16 idi. Yəqin ki, bax bu ifanı edəndə gönlünüzün qabağından gəldi, keçdi də o səhnələrdə. Həmən mənim 10 yaşım gəldi, mənim gözümü anına keçdilər. Mən bir şey soruşum, bax orada forşlaq elədiniz. Forşlaq elədiniz də. Bəli. O özünüzün idi, yoxsa əsərdə var idi? Yox, əsərdə yox idi. Aha. Amma o mərhum Teyyib Dəmirov Məmmədə qalır. Onlar Məmmədə ağayır. Onların ifasında var olan, idi. O ifasında, onların ifasında deyir ki, əsər özü Teyyib Dəmirov idi. Ama tərəcəmə deyə məsələm ifa edildi. Tərəcəmədən mövzunu bitirib sona yetəndə
o şey gəlir ara çəkməyə. Orada bunu qristan da eləyirlər, forsla eləyirlər. Amma bunu, mən bunu elə bir ki, oradan götürmüşəm, bunu burada eləmişəm. Yəni 16 yaşında belə ürək elədiniz ki, Seyid Dəmirovun bəstəsində bir improvizə eləsin ki, burada bir o burada bir forsla gəlin, hə? Bəli, bəli, bir də qristan da. Afərin, cəsarətli musiqiçi olmusunuz, ha? Hə, Qarman da yaxşı, Qarman da deyim sizə kimin, Allah onu da rəhmət etsin, Sabirabaddan gəlmişdi, bütün rayonlar gəlmişdi, dekadiyə hazır, Moskvaya 10 günlük bizim dekadiyə hazırlıq idi. O məktədən mənə də xasımadan dəvət eləmişdilər, həmişə mən birinci yer tutdum deyə, 7 dəfə birinci yer tutmuşam da, ona görə də mənə dəvət eləmişdilər, xasımadan tək özümü. Hə, mən gəlmişdim, hə, məndə də onda hələ mənim 16 yaşında, mənə Qarman alındı 16 yaşında, bax bu zapisdən sonra. Xromatik qarmonda. Bəli, xromatik. Məndə elə o diatonik qarmonlardır. Onun üçün də orada festivalda Meyti müəllimindən qarmonu aldılar, verdilər, xahiş elədilər ki, müsrəyyətindən nümayəndə göndərdilər ki, o Sabirabaddin Meyti müəllimə deyin ki, qarmonu versin Zakirə. Yaxşı, bəs necə ürək elədiniz? Deyək ki, ağ dillərdə ifa eləmsiniz, ağ dillərdə də, diatonik qarmonda da. Birdən-birə müsabiqədir, böyük müsabiqədir, onlarla yüzlərlə yarış iştirakçılar var. Birdən-birə onların arasında, bəli, bəli, götürdünüz elə xromatik ağ və qara dillərdə. Onda yəqin rayalda ifa eləməyi bacarırsınız. Yox, mən bacarmışam, ona görə bacarım. Çünki mən xasımızda mənəyə deyilə. Amma hər bir halda rayal başqa, qarmon başqa. Yox, qarmon da sarılır. Niyə o şeyin qarmonları var? Mənəyə deyilə üzvlər, mənəyə deyilə üzvlər də bayağı adlarını çəkdik. Bəli. Şalbuz, Axundov, ixtiyarçı. Onlar qarmonlarla oraya dansçılara gələndə atam da mənə aparırdı. Oranın xahiş edir ki, Qarmonu bir var, yarım saatlik ifa eləyəsən, 20 dəqiqəlik. Bir də var ki, gün ərzində ürəyin nə vaxt istəyir, gedirsən, qarmonu götürürsən, ha, nə ifa eləyirsən? O elə bir şərait olmuyor orada. Deməli, ilk dəfə böyük müsabiqədə, bəli, böyük yarışmada 16 yaşında ifa elədiniz. Bəli. Və müsiflərin də çox xoşuna gəldi elə və elə oldu ki, bəli, rəyat oldunuz və radiomuzun qızıl fonduna düşdü bu əsər. Moskva səfəri. Afərin sizə. Biz bundan qabaq danışdıq Teyyub Dəmirovun Kör Əhədin ifasına. Dediniz ki, onların ifasının vurğunluydum da. Bax, indi mən sizdən xahiş eləsəm, Teyyub Dəmirovun və eləcə də deyək ki, Kör Əhədin spesifik qarmon ifası var idi da. O xırdalıqları, bəli, o xırdalıqları bizim tamaşaçılara təqdim eləyə bilərsiniz. Məmnuniyyətlə. Kiçik, çox kiçik. Məmnuniyyətlə. Deyək ki, 30 saniyəli, 20 saniyəli. Məmnuniyyətlə. Aha, elə isə qarmonu buyurun başlayaq. Verək Zakir müəllimə. Zakir müəllim, ilk istəyəcəyi Əhəd Əliyevin, Kör Əhədin o çalğı texnikasından kiçik nümunəni təqdim eləyəsiniz, mümkündür. Daha sonra keçək Teyyub Dəmirovun ifasına. İmkan daxilində inşallah, çalışacağım inşallah. Xahiş edəcəyik, buyurun. Başla. O yeganə bir xaric səyahə ifa eləyib. Aha. Mən də həmən o ifa mənim uşaq vaxtdan necə mənim elə beynimə həkk olunub. Olduğu kimi ifa eləyəcəksiniz də onun ifasında. Yəni onun ifasında, onun barmaqları. Bəli, bəli, onun barmaqları. Necə mənim yadımda qalıbsa, o da çalışacağım ifa eləyəcəyim inşallah. Başla. Thank you.
Afərin, afərin sizə, gözəl. İndi yox, əyləşməyəcəksiniz. İndi Teyyub Dəmirovun ifasını istəyəcək sizdən. Onda, o necə ifa eləyirdi? Onun texnikası nə ilə seçilirdi? Bayağı ifa. Onda Elşad mənim bu işin gəlsində onda. Oyuna var, rəqsə var onda. Buyursun. Gözəl idi. Kör Əhədin, Əhədəliyevin və Teyyub Dəmirovun ifa texnikası ilə tanış elədik. Bu adı Elşadı. Elşadı. Aha. Teyyub Dəmirovun özü bəstələyib bunu. Adı Elşadı. Çox gözəl. Amma indi bu məqamda Zakir müəllimin özünün qarmon sənətinə, qarmon ifaçılığına gətirdiyi yeniliklərdən artıq söz salmağın vaxtıdır. Mən bilirəm ki, tamaşaçılarımızın da əksəriyyəti bilir, sizin sənətinin vurğunları bilirlər ki, Zakir müəllim istər sol əldə, istər sağ əldə çox gözəl ifa eləyir və bir də onun kağızının özəlliyi var ki, bu da qarmonun tərsinə çevirib ifa etməkdir. Biz sizdən xahiş eləyəcəyik, daha sonra isə bu barədə, bax, gəlib əlişəcək, siz burada ətrafını söhbət eləyəcəyik. Buyurun.
Aferin. Aferin. Teşekkür ederiz size. Çok büyük şövkle, çok büyük enerjiyle ifade ediniz. Aslında bir öyle 18-20 yaşında ifaçını hatırlattı sizin bu ifalarınız bize. Teşekkür ederim. Elbette ki bir sənətə olan sevgiden, isteğden irəli gəlir. O içerideki ışıqdan, enerjiden, sevgiden irəli gəlir ki, ve siz belə deyək də tamaşaçıları ötürə bilirsiniz. Ve aynı zamanda onu da mütləq qeyd etməliyəm ki, mənim elə bir şey, uçan quşam, qanatlarım Eşəndir. Eşən Qasımov, eğer yanımda olmayanda, mən olurum yetim. Muğam yaşlı neçə illərdir, mən illərlə başqa dağarçıqanlar məhk edirəm, görürsən ki, onu çətinlik çəkirlər. Amma şükür Allah, 35 ildir ki, Eşən, bir sözlə, Eşənsiz mən, yəni elə bir şey, zahir müziyyəb olmuram, 50% olurum. 100% olurum, istəyirsiniz, mən geri Eşən mənim yanımda olsun. Çox gözəl. Allah Elşən müəllimə də can sağlığı versin, sizə də can sağlığı versin Zakir müəllim. Buyurun, gəlin, əyləşin, sizin də söhbətimizə davam etdirək. Burada çox ekspromt olaraq gözəl bir çalğı nümayiş elətdirdiniz də. Adətən, ənənəvi çalğıdan fərqli olaraq qarmon sol əllə çalınır, sağ əllə müşayiət olunur da. Belə olur, bəli. Aha, bu necə olur? Bir şey, mən... İstədim bir, belə bir sizin sözünün qüvvəti olaraq, belə bir Yunan melodiyası var. Qarmonun yanıcı, o nə deməkdir? Qarmonun iki əli salmasında bunun bir şeyin gələk əhəmiyyəti olsun da, xeyri olsun ki, onu yiyəsən də. Qarmonun iki əli salmanın əhəmiyyəti ondan ibarətdir ki, məsələn, iki səsli musiqilər ki var, bəstəkarlarımız, ya dünya bəstəkarlar, ya bizim bəstəkarlarımız bəstəliyilə, iki səsli. Onun sağ əlindən, birinci səsləyidir. Melodiyanın üstündür, məzmunu. İkinci səsləri isə solda müşahidə edirəm. Elə bir ki, bir alətdə iki alət əmələ gəlir. Və yaxud bir neçə alətdən əsəkdir. Amma adətən sağ əllə ifa olunur, sol əl adətən dəm tutur da. Dəm tutma, hə. Dəm tutur. Onu işləmirlər, olan sol əlləri. Orada bir az, deyir, atalar bir dərə söz deyir ki, bununla yiyin, mən bununla yiyin. Orada ki, pasiv olub sol əl işləmirlər. Yenə də Allah onları rəhmət etsin, çox olsun, onlardan bizə o gözəl o ifalar qalıb. Bəli, klasik ifalar işləmişsiniz. Bəli, əlbəttə. Səfər Əli Bəhrulovdan, Hazbala Dadaşovdan, Vahab Kivadi, Ağab Hüseyin Kivadi, Allah onları qəni rəhmət edin, gözəl sənətkarlardır. Onlar hamısı mənim xüsusilə Əhədəliyə məktəbdir. Onun məktəbin davamçıları Töyüb Dəmirovdan Məhmədə Qayıbdir və s. hamısıdır. Və bu ifaya gəldikdə, bu çalğıya gəldikdə siz həm də bir ixtiranın həmin o Salaxay Qarmonun da müəllifisiz də. Bununla bağlı müəllif hüquqlarında qeydiyyatınız da var, qeydiyyatdan da keçmişsiniz. Sadəcə olaraq, bəli, doğru buyuruşur. Mən belə bir qarmon ifa eləmişəm. Yalnız onun qrifi soldadır. Yəni, mənim qarmonumda olan sağ tərəf elə bilin ki, soldadır, sol gəlib sağa. Amma sətin düzümü ümumi qayda üzrə yuxarıdan başlayır doğru, mifa söylərsiyir o, yəni bəmdən zilə. Amma çöyrəndə ki, bayaq mən çöyrdüm bu qarmonu, mənim əlimdəki qarmonu. O çətindir. Yəni, zillər gəlir yuxarı bəmin yerinə. Bəm gedir, bəm gedir aşağı. Bax, necə oldu bu qarmonu ixtira eləmək qərarına gəldi? Sakin mənim, hər insan bunu ifa eləyə bilməz. Hər adam bunu ifa eləyə bilməz. Doğru deyim. Amma bir ifadə, uşaq vaxtından nəyə vərdiş olursanız da mütləq onu Allahın köməyini, Allah köməyini ona yələrsə. O sizin maludur. Onda bu həm də vərdişdən asıldı da. Mütləq istiyadat, birinci istiyadat olmalıdır. Şimdi duyun, ritim və üzərində çalışmaq. Çünki beyindəki o yarım kürələr var, sağ və sol yarım kürələr. Sağ və sol yarım kürələr. Onlar da o əl hərəkətlərini tənzimləyir də, nizamlayır. Mütləq, onlar ona cavab deyirlər. Adətən sol tərəf bir qədər pasiv fəaliyyət göstərir də. Refleks gəlir məsələn oradan. Mən o... Bütün impulslar beyindən gəlir. Əlbəttə ki. Zakir müəllim, virtuoz sənətkarsız da, eyni zamanda bəstəkarsız. Sizin 100-dən artıq... Musiqiləriniz var, bəli, təxminən 100-dən artıq musiqiləriniz var. Elə qırxı buradadır da hepsini. Bəli, bəli, elə qarşımızdakı, bax, həmin bu notlar da elə Azərbaycan musiqi mədəniyyətinə xidmət edir, həlbəttə ki. Əlimin altında Tofiq Bayramın
Sizin ifanızla bağlı şiirinden ben bu məqamda istəyirəm bir neçə misranı oxuyum. Ha, nə olar, buyurun. Əgər etiraz eləmirsinizsə. Çox məmnun olam. Deyir ki, çağlayır çeşmələr, sellənir çaylar, azalır dünyada qəmlər, haraylar, toy düyün eşqinə düşür subaylar, Zakirin qarmonu dilə gələndə. Həyat sevgisi ilə dolur sinələr, sevənlər əhdindən çətin dönələr. Sındıra-sındıra süzür nənələr, Zakirin qarmonu dilə gələndə. Allah rəhmət eləsin. Allah rəhmət eləsin söylüyürük. Şair Tofiq Bayramın gözəl misralarına heç ürəksiz çaldığınız vaxtlar olur, Zakir müəllim? Mümkün deyil. Yuxulu da olsam, yuxulu da olsam onu Allah kimine ürəklə ifadə edəyim. Amma məcbur olmuşsunuz bəlkə nə vaxtsa qarmonu dilləndirməyə. Qətiyyən. İstəyib qarmonu ifadə edəyim, istəyib qavalı ifadə edəyim. Hökmən həmən ürəyə Allah mənə verib, o ürəklə, həmən ürəklə ifadə edəyim. Amma bir şey də var. Sənətkarsız, tutaq ki, səhnəyə çıxmalısınız, ya hansısa bir məclisə getməlisiniz. Amma deyək ki, əhvalınız o deyil, ya deyək ki, kefsizsiz, sağlamlığınız yerində deyil. O məqamlarda necə? Qarmon cüzümə gəldi, o xəstəlik məndən uzaqlaşıq. Bu mənim malizəmdir. Nəinki mənim, rəhmətli belə bir biçimdə var, insanlar vardı, infat çəkilmişdir. İndi rəhmətində vaxtında mənə dəvət eləmişlər ki, Zakirin qarmonu olsa, mən elə bir şey Allah'a köməkdəm. Mən, Allah mənə şəfa verər. Mən getdim, o adam ədəbiyyət məlidir, görəm. Allah mənə rəhmət eləyəm, yaşlarım yəkdir. Xəstələnmişdir. Getdim, onun mən evində bir saat anıza muğamət tanıdım. 30 yazı tanıdım, gördüm ağlayı. Xırda-xırda muğamın demək, gülşə və şöbələrindən başlayı demək, major qalmasında. Xoşu gəldi. Elə də varsan, elə də var, siz indi durub indi oxuyarsınız, ya çalarsınız, baya şiirlər filan, o daha da qəmgin olar. Ya Humayın, o vatından asıldı da. O vatından, bəli. Onun öyrədə Muğamların da o vatları var. Muğamın özünün öz ünvanı var. Muğamın qovqatı var. Muğam başı insanın güldürü. Muğam başı insanın ağladı. Həm də onu ifa etməkdən asıldı. Kim ifa edir? Necə ifa edir? Muğamın gedir, ünvanı var. Çəkmək yox, ümumiyyətlə, sənətkar, özünə sənətkar deyil bir kəs. Belə bizim Azərbaycanda bir şey... Öz xallarını, öz rənglərini, öz infeksiyalarını... Özünün ürəyindən gələn, bilim, tərtibatları, ürəyindən gələn, gözəl-gözəl xalları filan. Hamısı demək, ilahi tərəfindən göndərilir. Allah şükürlər olsun ki, bizdə belə sənətkarlarımız var. Allah onlara da ömrü versin, can sağlığı versin. Mən bu dəqiqənin özündə qarmon çox inkişaf edib Azərbaycanda. Çox qarmon salanlarımız var. Bəli, bugün sənətkarlarımız... İndi əməkdarlarımız var nə qədər. Bəli. Dövlətin qayğısı ilə əhatə olunub. Mən bilirəm ki, Mədəniyyət və İncəsənət Universitetində bir müddət muğam dərsi demişsiniz. Bəli, 8 il. Bəli. Ümumiyyətlə, muğam nədir sizin üçün? Muğam mənim üçün... Bax, özür istəyirəm, sizin ifalarınızda, bəstələrinizdə də muğam böyük bir qol təşkil edir də. Muğamdan təsirlənmə, muğamlı adında bəstələnən əsərləriniz var. Yəni, ana xət kimi muğam gedir sizdə. Muğam mənim həyatımdır. Yəni, muğam, əgər mən musiqiçiyəmsə, bayaq laf əvvəl söhbətimizə başlayan vaxtda mən dedim ki, 5 yaşında mən bəs mənim ritmim var deyir, mən belə dəf saldım, neylədim. Yəni, bunlar hamısı ilahi tərəfindən insana qanla gələn şeydir. Muğamın ismi müəllimi yoxdur. Muğam həyatdır. Muğam elə bir evim ki, onu az ilahidən gəlir. Məsələn, rəs muğamıyım, muğamların anasıdır. İlk muğamdır. Muğamın müəllifi yoxdur. Muğam az ilahidən gələn bir şeydir. Görsün, 7 laz var. 7 laz və 7 muğam dəstgahı da var. Lazın özü ilahidən gəlir. Əgər lazlar olmasaydı, dünyada deyək ki, Beethoven, Chopin, Mozart filan, bunlar özləri bayaq şiirlər muğamı üzərində əsərlər qurublar. Bütün Avropa, Avropa ölkələri, bütün deyək Rusiya, onlar ancaq 99% onların qida aldığı bayaq şiirlər muğamı üzərindədir. Yüzdən bir az daha artıq mənim bəstələdiyim, Allahın hükmü ilə, Allahın köməyi ilə bəstələdiyim rəqslər var. Bəli. İndi baxın, görün, o rəqslər hamısı muğamla bağlıdır. Bizim sananlarımızdan, bizim məsələmiz cavanlarımızdan, mən öz tələbələrimə, həmişə mənim birinci tövsiyəm olur ki, muğamı yaxşı öyrəşir. Niyə? Sabahsı gün ürəyin istəyər, ya imkanın olar, Allahın hükmü ilə qəşəng bir rəqs bəstələyərsən. Əgər muğam bilməsən, onun ünvanı bəlli olmaz. O bilinməz sanan bir, hansı millətdən gəlir bu. Bəli.
Saladaqdan başqa. Bu ancaq ifaçılara, deyək ki, müşayiətçilərə aid deyil. Eyni zamanda xanəndələr də muğamı dərindən bilməlidirlər ki, bəli, onu öz işçilərindən keçirməlidirlər ki, tamaşaçılara da gözəl surətdə təqdim eləsinlər ki, muğamın fəlsəfəsini dərk eləyə bilsinlər. Zəkimə, biz muğamdan danışdıq. Gəlin elə bu məqamda da Muğam televiziya müsabiqəsinin qalibi Azərbaycan televiziyasında solisti Nisbət Sədrayevadan və onun sənət dostlarından gözəl bir ifaya qulaq asın. Məmnuniyyətlə. Hansı ifalar ki, o ifaların kökündə Azərbaycan muğamına bağlılıq əksi olmuşdur. Bəli, çox gələr. Buyursunlar. Gəlmədi
burada sevgilimden çayır kapa. Bir aç bulur bastırdım yere. Nar, nar çiçeği, ne güzel yar gönçeği. Nar, nar çiçeği, ne güzel yar gönçeği. Təşəkkür edirik Nisbət. Və Zakir müəllim, biz verilişimizin demək olar ki sonuna yaxınlaşırıq. Qeyd elədim ki, bu gün sizin 75 yaşınız tamam olur. Bəli. Bir daha təbrik edirik bu münasibətlə. Və əlbəttə ki, dövlətimiz tərəfindən sizin sənətkarlığınız, Azərbaycan musiqisində sizin yeriniz, əhəmiyyətiniz qiymətləndirilmişdir və əlbəttə ki, sizin kimi sənətkara həmişə dövlətin qayğısı, diqqəti var. Və Azərbaycan televiziyası olaraq biz də əlbəttə ki, istər mədəniyyət kanalında, istər radiomuzda saxlanılan sizin o çalğılarınızı, qızıl fondumuzda qorunub saxlanılan o ifalarınızı müntəzəm olaraq tamaşaçılara təqdim edirik və bu gün də elə Azərbaycan televiziyasının sizə olan diqqəti, sizin kimi sənətkarlara olan diqqətidir ki, bugün Ovqat verilişinin qonağısınız və ad gününüzün sabahını bizim Ovqatla birgə açırsınız. Minnətdarım ki. Bax, mənim qarşımda bir kitab var. Zakir Mirzə Zirvəsi adlanır bu kitab. Mən istərdim ki, bu kitabla bağlı bir qədər məlumat verərdiniz və bu kitab da əlbəttə ki, sizin sənətinizi sevənlərə gözəl bir hədiyyədir və burada sizin həyat yolunuz, yaradıcılığınız, bioqrafiyanız, təcrübə halınız və keçirdiyiniz görüşlər, xaricdəki tədbirlər, beynəlxalq festivallar haqqında ətraflı şəkildə məlumat verilib və mən deyim ki, sizin nəslin nümayəndələri də, bəli, sizdən sonra gələnlər də sizdən estafeti götürərək bu sənəti çox gözəl şəkildə davam elətdirirlər. Yəni, söhbət ancaq sizin tələbələrinizdən deyil, sizin Mirzəyevlər nəslinin davamçılarından gedir və əlbəttə ki, bunun da kökündə siz durursunuz. O kitabı deməli, yazıb şey gətirən musiqişinan, musiqi tədqiqatçısı Əhsən müəllim Rəhmanlı. Kitabdan oxudun, deyir, Platonun bir sözü var, fəlsəfənin başlanğıcı heyrətdir. Sizin də mənə elə gəlir ki, istər ifalarınızın, istər yaratdığınız bu əsərlərin kökündə, başlanğıcında elə heyrət durur. Sənətə olan böyük heyrət və məhəbbət. Minnətdarım sizə, çox sağ olun. Və eyni zamanda deyirsiniz ki, çalışqanlığım, zəhmətsevərliyim Allahın nəzərindən qaçmamışdı və Ulu Tanrı hər yerdə mənə bir qapı açırdı. Bəli. Əlbəttə, bugün qazandığınız uğurların kökündə həm də sizin sənətə olan böyük sevginizdən əlavə o zəhmətsevərliyinizdə durur. Mütləq, əlbəttə istəməzdim. Odur ki, yəqin ki, gənclər də elə sənətə bağlılıq və zəhmətdən qaçmamaq tövsiyə edirsiniz. O mənim tövsiyəmdir gənclər, bəli. Çox doğru buyursun. Çünki istedad var, amma çalışqanlıq yoxdur əgər. Elə bir ki, 50% istedadlı, 50% mütləq işləməkdir. Allah Tanrı özü də yerdə yanıb, yerində sayana heç nə vermir. Ataların sözü var, ya səndən hərəkət, məndən bərəkət. Allah belə buyurur. Onun üçün də insan hərəkət etməlidir. İşte elə vaxt olur ki, mən uşaq vaxtında qarmanı 12 saat çalmışam. 12 saat doymamışam.
Nəhayət qarımın qucağımda, yuxu başı mənə yerə uzanmışam. Anam rəhmətli gəlib, üstümə alıb qarımını qoyub sənə. Yəni oyadıb mənə şey yəni ki, ay bala, dur, get yerə. Mən yəni oturmuşam, elə stolda, stolun üstündə başlamışam sənə. Elə orada yuxu başı mənə. O qədər ifa eləmişəm ki, deyirəm də 10 saat, 12 saat. Zəhmət çəkdik olmasa mümkündür. Bəli. Heç nə əldə eləmək mümkündür. Nə deyirik ki, bax biz sizə can sağlığı arzulayırıq Zakir müəllim. Bu dostunuzdan heç vaxt ayrılmayasız deyirik və sizdən yeni-yeni əsərlər, yeni və yeni çalğılar gözləyirik. Minnətdaram sizə. Qolunuzun gücü azalmasın deyirik. Sənətinizi belə sevin ki, bu sevgini də biz tamaşaçılara ötürə biləsiniz. Bir daha təşəkkür eləyirik sizə və eyni zamanda sizin sənət dostunuza, gözəl sənətkarımız Elşən Qasımova təşəkkür eləyirik ki, bugün sizi müşahidə elədik və sonda sizdən bir gözəl ifa istəyəcəyik, bununla son nöqtəni qoyacaq. Və mən bir daha digər musiqiçilərimizə Azərbaycan televiziyasının solisti, Muğam televiziya müsabiqəsinin qalibi Nisbət Sədrayevay və onun sənət dostlarına təşəkkür eləyirəm. Zakir müəllim, 75 yaş hələ nədir ki? Hələ hər şey qabaqdadır, hə? Allahın köməyi ilə qismətdə nə var onu yaşayır, onu görəcəyir inşallah. Siz, mən əvvəldə də demişəm, Muğamda belə bir adət var ki, hansı qapıdan daxil olmuşsanızsa, həmin qapıdan çıxmalısan. Mən təşəkkürümü bildirirəm, siz məni dəvət etdiyiniz şəxsən sizin özünüzdə. Böyük minnətdarlığımı bildirirəm. Radio və televiziyanın bütün rəhbərliyinə, və bütün əməkdaşlarına, birinləri burada işləyən bizim rejissorumuza, burada işləyən bizim operatorlarımıza, bütün ümumiyyətlə, radio və televizyon əməkdaşlarına mən öz minnətdarımı bilirəm ki, bunların mənim günləri bura dəvət olunmalıdır, siz mənə dəvət etmişsiniz, minnətdaram sizə və eyni zamanda mənim zəhmətimi çəkib bilərlər. Mən çox sağ olsunlar, hamıdan razıyam, Allah sizə razı olsun, xoşbaxt olun. Bu bizim borcumuzdur Zakir müəllim, siz bizim sevimli sənətkarımızsınız. Ev sənətkarısınız, sevimli sənətkarımızsınız. Allah razı olsun. Təşəkkür eləyirik sizə, can sağlığı arzu oluruq. Allah razı olsun. Mən səhər tamaşaçılarımız xatırladıram ki, bugün Ovqatda mənim müsahibim sənətşünaslıq üzrə fəlsəfə doktoru, əməkdar artist Zakir müəllim Mirzəyev idi. Biz də əziz tamaşaçılar əlbəttə ki, söhbətimizin, bugünkü verilişimizin sonunda meydanı veririk Zakir müəllimə və onun sənət dostuna və sizinləsə əlbəttə ki, növbəti həftəyə qədər sağollaşdırıb. Sağ olun, köşənədik.